Azerbaycan özcülüğünde Avrupa'nın 5 Avrupa strukturuyla əməkdaşlığıdır. Bu Avropa Şurasıdır, Avropa Şurasının Parlament Assambleyasıdır, ATƏT-dir, Avropa İttifaqıdır və Avropa Siyasi Cəmiyyətidir. Bu da Emmanuel Macronun təşəbbüsü ilə yaradılmışdı və sonra uğursuzluğa uğradı. Schwabinin dediyinə gəldikdə, Azərbaycanda siyasi məhbus kimi tövsif edilə biləcək şəxslərin olub-olmaması çox böyük sual altındadır. Çünki siyasi məhbus elə həmən Almaniya konstitusiyasına görə, Bundeskonstitusiyaya görə siyasi məhz sırf siyasi fəaliyyətinə görə həbs edilən və təqiblərə məruz qalan bir şəxs deməkdir. Azərbaycanda siyasi sırf siyasi fəaliyyətə görə həbs edilən mən adam tanımıram. Bu bir. İkincisi ondan ibarətdir ki, əgər Şvabi belə insan hüquqlarını dəstəkləyirsə və insan hüquqlarından bəhs edirsə, mən Ermənistan Konstitusiyasının 26-cı maddəsini və Ermənistan Cinayət Məcəlləsinin 309.1 maddələrini xatırlatmaq istəyərdim ki, Ermənistanda işgəncələr yasaqdır. Lakin Ermənistan hüquq müdafiəçiləri 2023-2024-cü illərdə hazırladıqları hesabatlarda bildiriblər ki, Ermənistanda 114 nəfər həbsxanalarda, müvəqqəti istintaq təcrizxanalarında və müxtəlif azadlıqdan məhrum etmə məkanlarında ağır işgəncələrə məruz qalıbır, 4 nəfər işgəncələrdən ölüb. Bu barədə bir yerdə də Panavropa təşkilatlarında bir kəlmə də deyilmir. Digər bir baxımdan. Bir məsələ var. Əgər onlar bu insan haqlarından danışırlarsa, əgər bunlar deyirlərsə, mən xatırlatmaq istəyərdim 2019-cu ildə müxalif jurnalist, çox məşhur Ermənistan jurnalist Meher Yegizaryan işgəncələrə məruz qaldığı üçün aclıq elan elədi və Ermənistan İrəvan həbsxanasında vəfat etdi. 2022-ci ilin iyulunda məhkəmə zalında su içərək zəhərləndirilən Armen Qriqoryan, müxalifətçi siyasətçi, bunun ölümü araşdırılmadı. Halbuki İrəvanda bütün siyasi müxalif partiyalar deyirdilər ki, Armen Qriqoryan zəhərləndirilərək öldürülüb. Digər tərəfdən, Ermənistanda sabiqlər adlanan, yəni Levon Petrosyan, Robert Koçaryan, Serj Sarkisyan vaxtında hakimiyyətdə olmuş şəxslə qarşı kütləvi həbslər gedir. Üst-üstə 114 nəfər saxlanılıb, 26 nəfər həbs olunub, 23 nəfər heç bir məhkəmə sanksiyası olmadan, heç bir müvafiq sənəd olmadan döyülüb vəhşicəsinə, onların biri ömürlük şikəst qalıb. O cümlədən Armen Aşotyan ağır işgəncələrə məruz qalıb və Armen Aşotyanın vəkilləri dəfələrlə Avropa təşkilatları müraciət etsələrdə bu müraciətlər qəbul olunmuyub. İndi gələk Avropa Şurası. Avropa Şurası öz-özlüyündə biz bu təşkilatın tam üzvüyük. O cümlədən Avropa Şurasının Parlament Assambleyası baxımından. Amma bu təşkilatların demək olar hamısı Avropa İttifaqı xaric sadəcə kağız üzərində nəyəsə bəyanatlar verən və nəyəsə çağırışlar edəndir. Baxmayaraq ki, Avropa İttifaqının toplantısında, sentyabrın 11-də olan toplantısında Səfir Batist Diskos Azərbaycanı hədələməyə çalışdı işgəncələrə qarşı komitədə. Bizə mütləq şəkildə iştirak etməyə və tələblərini yerinə yetirməyə çalışdı. Hətta Avropa Şurasının Parlament Assambleyasının prezidenti Theodoros Roussopoulos kölgəsinin üstündən hoppanmağa çalışdı, olduğundan böyük görənməyə çalışdı və təəssüfü ifa edərək bildirdi ki, Azərbaycan yaxşı iş görmür. Azərbaycan Avropa dəyərlərinə çox böyük, tavtologiyada olsa deyim, dəyər verir. Avropa dəyməzlərinə biz dəyər vermirik. Söhbət Avropanın dəyər və dəyməzlərindən gedir. Avropanın dəyərləri məlumdur. Bu, ümumbəşəri dəyərlər üzərində konseptual bir topludur. Amma Azərbaycana qarşı iftira və böhtan kampaniyasına qoşulan, bununla bağlı teolobik, yəni pul aldıqlar, sübut edilən adamların Azərbaycana girişinə yasaq qoyulubsa, bu niyə böyük bu boyda qalma-qala səbəb olur? Necə olur ki, Azərbaycan vətəndaşları adi turist səfərinə, Avropa İttifaqı ölkələrinə gedəndə və yaxud da övladını təhsil alıb, əlində qəbul kağızı var, kampusda, yəni yataqxanada sənədi var, amma 40 gün, 45 gün, bəzən 2 ay viza gözləyir və bəzən də viza vermirlər. ABŞ səfirinin özü, demokratiyanın beşiyi, eşiyi, özü, sözü və s. çox poetik ifadələr işlədir Amerika özü haqqında. Ola bilər. Buna Pax Americana deyək, qədim Roma kimi. Necə olur ki, viza lotereya kimi keçirir. Yəni, sən çox bəxtəvər insansan ki, Amerikada yaşayacaqsın. Əminəm ki, Amerikanın Kentucky, Tennessee və yaxud da Wyoming ştatında yaşayanlar belə düşünmürlər.
Avropa Şurasının Parlament Assambleyasına gəldikdə isə biz heç bir qapını çırpmaq niyyətində deyilik. Biz üzümüzə bağlanan qapıya döyüb bizi buraxın demək niyyətində də deyilik. Bəli. Avropa Şurasının Parlament Assambleyasına üzv olmaq inkişaf və ya tərəqqi göstəricisi deyil. Ona qalsa Yaponiya, Tayvan, Singapur, Çin, Braziliya, Argentina dünyanın ən zavallı ölkələridir ki, Avropa Şurasının Parlament Assambleyasının üzvü deyillər. Belə məntiqlə baxdıqda. Hətta deputat Karl Schwab'ın məşhur bir sözü var ki, əgər xəritədə Avropa yoxdursa, o xəritə kimə lazımdır? Bax, bu düşüncəli insanlarla biz üzbəyüzük.